Bildiyimiz kimi, dini mətnlərdə axir-üz zaman deyilən son dövrün böyük əlamətlərindən biri də Dəccalın zühur etməsidir. Bu mövzuya toxunduqda ilk öncə insanın ağlına bir neçə sual gəlir. Dəccal kimdir? O nə vaxt zühur edəcək? Zühur etməsində məqsəd nədir? Zühur etdikdən sonra hansı işləri görəcək? Zühur etdikdən sonra əgər mübarizə aparacaqsa, bu mübarizə kimlərə qarşı olacaqdır və s. Güman edirəm, bu və digər suallara cavab tapmaq üçün məsumlardan olan hadisələrə əsaslana bilək, inşallah. Mövzuya başlamaq üçün ilk öncə Dəccal sözünün mənasını və həmçinin Dəccalın kim olduğunu bilmək lazımdır. Yəhudilikdə və Yəhudi təlimlərində Dəccal sözünün mənası Allahın düşməni deməkdir. Bu iki sözdən, yəni dəc, yəni düşmən, anti, zid və al, Tanrı, Allah sözlərindən təşkil olunmuşdur. Burada bir haşiyəni siz əziz oxucuların nəzərinə çatdırmağın yerinə düşər. Yəhudi dilində al və il sözləri Tanrı, Allah mənasıdır. İsrail sözü də Həzrəti Yaqubun ləqəblərindəndir və İsra və İl sözlərindən təşkil olunur. Allahın mücahidi mənasındadır. Lakin təhrif olunmuş Tövratın təlimlərinə əsasən İsrail sözünün mənası Allaha qalib gələn mənasında işlədilir ki, bu da təhrif olunmuş Tövratda Yaqub peyğəmbərin Allahla güləşməsinə işarədir. Məsihilik təlimlərinə əsasən Dəccal sözü Məsih əleyhdarı mənasındadır. Onların nəzərinə əsasən axir zamanda İsa'nın təlimlər ilə düşmənçilik edən şəxs Dəccaldır. Bəs Məsih dininin təlimlərinə əsasən Dəccalın həqiqi anlamı nədir? Sualının cavabına gəlincə isə bunu demək olar ki, Dəccal İsa'nın xüsusi düşməni olan bir şəxsdir. Bəziləri isə ümumilikdə sən Məsih ilə düşmənçilik edənləri Dəccal bilirlər. İslam və Dəccal. Dəccal sözünün ərəb dilində olduğunu qəbul etsək, sözün kökü dəcələ fiilindən alınaraq çox yalan danışan və hiləgər mənasında olacaq. Həmçinin Dəccal sözü təccil məsdərisindən götürüldükdə qızılla örtmək, qızıl geyinmək mənalarını verir. Məhz buna görədir ki, qızıl suyu ilə işləyən adi dəmir metallara qızıl suyu vurmaqla bir nəfə qabaldıq etmiş olurlar. Həmçinin çox yalan danışanlar batili haqq göstərərək seçkinliklərə aldayıcı və zahiri gözəllik donu geyindirirlər ki, belə insanlara dəccal demək olar. Az yaşlı uşaq uzdurmadıqda el arasında ona dəccal uşaq deyirlər. Ola bilsin ki, bu dəccal sözü də elə dəccal sözünün təhrif olunmuş formasıdır. İslam təlimlərinə əsasən dəccal hər növ yalan, hilə, sihir, cadı və s. çirkin vasitələrdən istifadə edərək batın işlərə haqq yolu geydirəcəkdir. O çirkinliyini gözəllik, pisliyini yaxşılıq, cəhənnəmi cənnət kimi cilvələndirəcəkdir. Onun fitnə vəsadı dünyanın qərbindən şərqinə kimi yayılacaqdır. Onun fitnələrinin əsasını musiqi və qadın cəzibələrini təşkil edir. Peyğəmbərin hədislərində dəccalın fitnələri əşşədül fitən, yəni ən böyük fitnələr kimi tanınır. Peyğəmbər öz ümmətindən dəccalı və onun xüsusiyyətlərini yaxşıca tanımasını istəyib, onun fitnələrinin hədəflərini diqqətlə öyrənib və nə qədər təhlükəli olduğunu bir-birinə və gələcək nəslə xatırlatmalarını, onun amalının əksinə hərəkət etmələrini tövsiyə etmişdir. Əziz Peyğəmbərimiz dəccal haqqında belə buyurur. Bu barədə düşünsəniz və həqiqətində varsanız deyə Dəccalın xüsusiyyətlərini sizin üçün dedim. Onun əleyhinə əməl edin. Gələcək nəslinizi Dəccalın fitnəsindən xəbərdar edin və onu bir-birinizə xatırladın. Həqiqətən Dəccalın fitnəsi ən şiddətli fitnələr və ən ağır imtihandır. Dəccalın həqiqəti. Dəccal haqqında bir neçə qrup mütəfəkkirin müxtəlif nəzəriyyələri vardır ki, insan onlardan bəzilərini nəzərdən keçirməklə Dəccal haqqında ümumi bir anlayış əldə edə bilər. Birinci qrup,
Bəziləri belə düşünür ki, Dəccal müəyyən bir şəxsin adı deyil, kim put və əsassız iddialarla və hilə vasitəsilə insanları aldadırsa, Dəccaldır. Ləvayətlərdə olan çoxlu Dəccallar haqqında olan sözlər də bu ehtimalı gücləndirir. Misal üçün, Peyğəmbərimiz belə buyurur. Övladlarımızdan olan Mehdi zuhur etməyincə qiyamət qopmaz. Həmçinin 60 dəccal zuhur edərək, hər biri mən Peyğəmbərəm deməyincə Mehdi zuhur etməyəcək. Hədislərdən belə nəticə almaq olur ki, bu dəccallar içərisində ən hiləgəri və ən yalancısı İmam Mehdinin gəlişinin və qiyamətinin baş verməsinin ən mühüm nişanəsidir. Beləliklə, ümumi nəticə alırıq ki, iki növ dəccal var. Biri həqiqi dəccaldır ki, bütün dəccallardan sonra imamla eyni zamanda zühr edəcək və özünün həqiqi simasını göstərəcək. İkinci isə batıl dövlətlərin inkişaf etmiş texnoloji alətləridir. Onlar bu vasitələrlə insanları azdıracaqlar. Peyğəmbər belə buyurdu. Dəccalın gəlişindən öncə 70-dən çox dəccal gələcəkdi. İkinci qrup. Bu alimlər onu müəyyən bir şəxs bilir və dəccal ilə zamanı arxanlığa sürüşləyəcəyini inanırlar. Bu qrupdan bəziləri rəvayətlərə əsaslanaraq dəccalın dili və həyatda olduğunu iddia edirlər. Misal üçün deyilir ki, dəccal Həzrət Rəsulullahın zamanında olub, zuhur edənə də diri qalacaqdır. Bu qrupun dəccalın həqiqəti barəsində üç nəzəriyyəsi vardır. Birinci nəzəriyyə. İslamın böyük alimlərindən bəziləri dəccalı, soyu yəhidi olan bir şəxsiyyəti İmam Mehdinin zuhuruna dək gizli qalan bir şəxs bilirlər. Bu nəzəriyyəyə əsasən, dəccal qeyri-adi gücə malik olan tək gözlü bir kişidir ki, axırı zamanda zuhur edəcək. O ixtiyarında olan bütün təcrübələrini alətlərdən və minik növlərdən istifadə edərək insanları dəstə-dəstə İmam Mehdinin amal və istəklərindən uzaqlaşdıracaq. Hoqqabazlığa insanları cəhənnəmə sürükləyəcək.